Texnikanın inkişafı əlbəttə ki, insanların rahatlığının təmin edilməsi baxımından müsbət aldı. Lakin məsələyə başqa prizmadan baxsaq, texnologiyanın xeyri ilə yanaşı insan orqanizminə vurduğu zərərlər də aydın şəkildə görə bilərik. Şüalanma, passiv həyat tərzi, cəmiyyət arasında sosiallaşmanın zəifləməsi və s. Bütün bunlar ayrı-ayrı söhbətlərin mövzusudur. Ancaq indi toxunacağımız məsələ daha prioritetdir. Söhbət düzgün oturuş qaydalarından gedir. Yəqin ki, hər birimizə ta uşaq yaşlarından, oturarkən və ya yeriyərkən belimizi düz tutmamağımız barədə böyüklər tərəfindən irad tutulub. Etiraf edək ki, o zamanlar biz buna çox da əhəmiyyət vermirdik. İndi bu mövzu daha çox müzakirə mövzusudur. Xüsusən də oturaq işlə məşğul olanlar üçün. İnsanların iş günü səhər 9, axşam 6 olanda, əgər bu ofis işçisisə və ya bank işçisisə və ya oturaraq bir iş adamı olduğuna görə, təsəvvür edin ki, səhər işə başlayırlar oturmağa, saat 9-dan etibarən, indi saat 1-dən 2 arasında kimlərdən nahar fasilə və təsəvvür edin ki, bir insanın 4 saat, 5 saat yəni hərəkət etmədən bir yerdə oturması, bu gətirib beyin xəstəliklərinə və xüsusən də onurqa xəstəliklərinə gətirib çıxardır. Biz adətən diqqət edirsiniz ofis işçilərinə və banklara gedəndə diqqət edirsiniz ki, onların yəni biraz mən belə əyilərək göstərəcəm, oturum pozisiyonları bax bu şəkildədir və bu zamanda bir insan çox uzun zaman istəyəndə bunun istər-istəməz boyun ağrıları, yəni miofasial ağrılar başlayır. Həkim deyir ki, bel və boyun ağrıları məsələsində çəki və boy amilinin mühüm rolu var. Yəni boyu kiçik və çəkisi ağır olan insanların onurğa sümüklərinə düşən ağırlıq daha çox olur. Oturaq işlə məşğul olan şəxslər nəinki düzgün oturuş qaydalarına, hətta oturacaqların quruluşuna belə diqqət etməlidir. Çünki problemin əsas yaranma səbəbi oturacaqların narahat olmasındadır. Diqqət edirsiniz ki, bax bu oturacağın yanda qollara dəstək olan bir yeri vardır və biz bunu əgər yan bir şəkildə alsaq, bunun özündən bir ortopedik şəkildə həm boyun, həm də bel omanı dəstəkləyəcək yeri xüsusdur. Bax bu çox vacibdir. Oturduğunuz zaman ən vacib olan bir tanəsi bu qoltuğun, yəni oturacağın yan döşəməliyinlə sizin bax bu şəkildə oturduğunuz zaman qolunuz çox rahat olmalı. Yəni nə qolunuz bu şəkildə yuxarıda olmalıdır, nə də ki bu çox yuxarıda olub əlləriniz aşağı doğru sallanmalıdır. Çünki bu gün sonunda siz bunu bəlkə bir gün içində hiss eləmirsiniz, amma gün içində bu gətirib əl bilək problemlərinə. Ona görə kompüter necə olmalıdır? Oturduğunuz səviyyə ilə, sizin oturduğunuz səviyyənizlə kompüterin ekranı tam gözümüzün qarşı tərəfində olmalıdır ki, yəni biz bu şəkildə baxaq. Yəni nə boynumuzu çox aşağı eyək, nə də ki başımızı bu şəkildə qalaq bu şəkildə. Xüsusən çox gün içində biz buna mışqa dediklərimiz və ya bax bununla çox istifadə elədiyimiz zaman əlin də pozisiyonu baxın bu şəkildə olmalıdır. Bu çox vacib olan bir şeydir. Bazen görürsünüz ki insanın əli bax bu şəkildə olur. Bu əl biləyimizin tam burasında mil siniri keçir. Bir neçə zaman mil sinirinin problemləri yaşanır və hətta inanılmaz bir dayanılmaz bir ağrılara gətirib çıxardır. Bəzən həkimlər oturaq işdə çalışanlara tez-tez gəzməyi məsləhət görürlər. Lakin bəzi insanların təkcə oturarkən yox, elə gəzinti zamanı da qamətləri düz olmur. Təbii ki, bu zaman fəqərələrimizin düzəlməyindən söhbət gedə bilməz. Bəs qamətimizin itməməsi üçün düzgün şəkildə necə yeriməliyik? Bir insanın qaməti düzgündürsə, o yeridiyi zamanda bütün oynaqlarına qıda düzgün bir şəkildə paylaşım gedəcəkdir. Əgər təsəvvür edin ki, bir insanın bu şəkildə yeriməsi, bax bu şəkildə yeriməsi istər istəməz gün sonunda onun bel oma və boyun ağrılarına gətirəcəkdir. Normal bir insanın yürüyüşü bu şəkildə olmalıdır ki, yəni çiyinlər, yəni dik şəkildə, yəni baş dediklərimiz bizim qabağa baxacaq şəkildə və yürüyüş əsasında hər bir addımında, addım atdığımız anda istər istəməz sağ addım atanda sol qol dal getdiyi zaman sol və bu da bir düzgün bir şəkildə, paralel bir şəkildə getməlidir. Bəzi insanlarımız var ki yeriyəndə bax bu şəkildə başlar qabaqda yeriləyən. Mən bunu sizə yandan bu şəkildə göstərmiş olsam diqqət edirsiniz ki, boyun əzəllərinə çox ciddi bir şəkildə yük düşür. Bütün bunlardan belə qənaət ayətə gəlmək olar ki, hər zaman oturuşumuza, duruşumuza diqqət etməliyik. Çünki elə şeylər var ki, o məhz insanın öz əlindədir. Çarəsi mümkün olanlara əməl edək ki, qəddi-qamətimiz sözün bütün mənalarında düz olsun.